Müğənni Humay Aslanovanın yapdan deputatlığa namizəd olması barədə məlumatlar yayılıb. İddialarla bağlı ifaçının özü ilə əlaqə yaradıldı. Humay Aslanova açıqlamasında yayılan məlumatları təksib etdi. O qeyd edib ki, deputatlığa namizədliyi irəli sürülən xanımla sadəcə ad və soyadı eynidir. Mənim ata adım Tahir, namizədin ata adı isə Tofiqdir. Ola bilər, ad və soyadlar eyni olduğu üçün anlaşılmazlıq olub. Deputat olmaq kimi bir istəyiniz var mı sualına isə müğənni belə cavab verib. Niyə də olmasın, amma mənim hazırda ilkin hədəfim əməkdar artist Fəxri adını almaqdır. Məlumat üçün qeyd edək ki, Yapın 107 saylı Tovuz Qazaq Aslanova dairəsindən namizədi Aslanova Humay Tofiq qızıdır. Məlumat üçün bildirək ki, müğənni Humay Aslanova məşhur cazmin, əməkdar artist Akif Süleyman Bəylinin ansamblında çıxış edib.